Real Televiziyasının Rusya bürosu efirdədir. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu artık Moskvada səfərdədir. Və qeyd edim ki, bugün mart ayının 17-sində Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov ilə Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu oğlu arasında görüş keçiriləcək. Və görüşdə əlbəttə ki, əsas müzakirə mövzusu Ukrayna məsələsi olacaq. Görüş barədə artık Rusiyanın Xarici İşlər Nazirliyi məlumat yaydı və məlumatda bildirilir ki, Rusiya tərəfi, Türkiyə tərəfini Rusiya Silahlı Qüvvələrinin Ukraynada apardığı xüsusi hərbi əməliyyatlarının gedişi barədə, həmçinin mülki əhalinin təhlükəsizliyinin təmin edilməsi, humanitar dəhlizlərin yaradılması və xarici vətəndaşların təxliyəsi barədə məlumatlandıracaq. Görüş çərçivəsində nazirlər həmçinin artan sanksiyalar fonunda İki ölkənin ticari iqtisadi əlaqələrini də müzakirə edəcəklər və qeyd etmək istərdim ki, Türkiyə tərəfi bildirmişdi ki, Türkiyə Qərbin Rusiyaya qarşı tətbiq etdiyi sanksiyalara qoşulmayacaq. Nəzərinizə çatdırım ki, Mövlüt Çavuşoğlu Moskva səfərindən sonra Ukraynaya yola düşəcək və Ukraynada Ukrayna səfəri mart ayının 17-sində, yəni sabah baş tutacaq. Ukrayna səfəri isə Mövlüt Çavuşoğlunun Moskva səfərinin davamı kimi qiymətləndirilir. Bu arada Rusiya nümayəndə heyəti ilə Ukrayna nümayəndə heyəti arasında danışıqlar da davam edir və bu danışıqları artıq Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov səhər saatlarında şərh etdi, bildirdi ki, bu danışıqlar sadə olmayan bir şəraitdə aparılır, amma artıq kompromis əldə etmək üçün nailiyyətlər var. Ukrayna Prezidenti Vladimir Zelenski də bu danışıqları dünən şərh etdi və qeyd etdi ki, iki ölkə nümayəndə heyətləri arasında danışıqlar davam edir, amma çətindir və vacibdir. Vladimir Zelenski həmçinin nəzərə çatdırdı ki, artıq tərəflərin mövqeləri reallığa uyğun şəkildə səslənməkdədir, amma buna baxmayaraq vaxt lazımdır. Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlunun Rusiya səfəri, səfərdə Rusiya Xarici İşlər Naziri Sergey Lavrov ilə hansı məsələlər müzakirə olundu, hansı mövzulara daha çox diqqət ayrıldığı barədə isə Real Televiziyasında xəbərlərin növbəti buraxılışlarında sizlərə daha ətraflı məlumat verəcəyik. Bu səbəbdən kanalı izləməkdə davam edin.